Kiçik və orta bizneslərin gömrük xidmətlərinə çıxışı sadələşdirilməlidir. Həmçinin gömrük orqanları ilə sahibkarlar arasında ünsiyyət artıq şifahi deyil, yazılı formada olmalıdır. Təklifi Kobiyanın idari heyətinin sədri Orxan Məmmədov gömrük islahatları, çağırışlar və imkanlar mövzusunda ictimai müzakirələrdə səsləndirib. Gündəmdə olan digər məsələ isə bəzi hallarda həm idxal, həm də ixrac edilən məhsullara faktiki mövcud olan yüksək qiymətlərin tətbiq edilməsidir ki, bu da vergi orqanları ilə mübahisələrin yaranmasına səbəb olur. Daxil olmuş müraciətlərə əsasən digər bir çətinliyi də mən qeyd etmək istərdim. Bu statistik dəyərin müəyyən olmasında biz yaşayırıq. Bununla əlaqədar statistik dəyərin təyin edilməsi zamanı mövcud hallar təhlil edilməklə beynəlxalq təcrübəyə əsaslanan sadələşdirilmiş alətlərdən istifadə imkanlarını nəzərdən keçirmək olar. Beynəlxalq təcrübənə yenə də nəzərə alaraq və nəqliyyat vasitələrinin idxal və tranzit yükləmələrində boş dayanmaların qarşısını alınması üçün ölkə ərazisində gömrük statuslu depoların fəaliyyətə başlamasını təklif etmək olardı.